Abşeron rayonunda 27 sentyabr anım günü qeyd edilib. Tədbirdə Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədova, hüquq mühafizə orqanlarının rəhbərləri, şəhid ailələri, qazilər və rayon ictimaiyyəti iştirak ediblər. İştirakçılar əvvəlcə rayon ərazisində geniş ağac əkmə aksiyası keçiriblər. 520 ədəd şam və zeytin ağacları əkilib. Daha sonra iştirakçılar Xırdalan şəhərində yerləşən Şəhidlər xiyabanına gələrək şəhidlərimizin əziz xatirəsini anıb məzarları önünə tərcihlər düzüblər. Şəhidlərin ruhu bir dəqiqə sükutla yad edilib. Tədbir Abşeron rayon Mədəniyyət Mərkəzinin hazırladığı bədisi ilə davam etdirilib. İncəsənət nümayəndələrinin hazırladığı müxtəlif nömrələr, vətənpərvərlik şeirləri və mahnılar oxunub. Sonda şəhid ailələri ilə görüş təşkil edilib. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.